Sosial şəbəkədə aktiv istifadəçiyəm, amma çox anlayışım yoxdur. Çünki səhifəmi başqası işlədir. Hərdən girib şərhləri oxuyuram. Gözəl sözlər yazırlar. Şərhlərə fikir vermirəm. Gözlərim ancaq gözəllik görür. Kimsə təhqir yazırsa, bu onun daxili mədəniyyətidir. Bu sözləri axşam azı açıqlamasında xalq artisti Mələkə Əsədova deyib. Aktrisa sosial şəbəkələrdən yayılan problemlərdən danışıb. Çox şeylər paylaşmıram. İstəyirəm izləyicilərimə müsbət ab-hava verim. Amma bu günlərdə 10 yaşlı Nərminin öldürülməsi aktual idi. Bunu paylaşdım. Deyirəm ki, az yaşlılara, qadınlara təcavüz edənləri xalqın gözü önündə açmaq lazımdır. Onlara elə cəza verilməlidir ki, bir də elə addım atmasınlar.